Russia is the obstacle on Azerbaijan's way to restore its control over Khankendi, security expert Ilham Ismail has told Channel 13. The expert added that Russia intends to stay in the South Caucasus using Azerbaijan's Karabakh region. For more details, watch the extensive interview. Azerbaycan'da da bizim Rusya sülhməramların nəzarət etdiyi laf elə dövlət sərhədimizdə də baş verən təxribatlar, Rüfət bəy, bu dövlətlərin siyasətidir. Rusiyanın təzyiq siyasətidir, Ermənistanın təzyiq siyasətidir. Məsələni elə eləmək istəyirlər ki, Rusiya Cənubi Qafqazda, Qarabağın simasında, Qarabağ münaqişəsinin simasında uzun müddətə qalsın və s. Bu, əlbəttə ki, biz bunu bilirik, amma siz bəyək sual verdiniz ki, biz niyə onu da siyasətimizi dəyişmirik, Xankəndi üzərində nəzarətimizi bərpa etmək üçün bizə əngəl olan nədir? Təbii ki, bunun bir mənalı cavabı var. Birinci Rusiyadır. Rusiyadır. Rusiya bu maneçiliyi törədir. Rusiya sülhməramlıları orada istəyir sayı 1960 olsun, istəyir 1060 olsun, yaxud da ki 160 olsun. Fərqi yoxdur. Rusiya oradaysa bizim qarşımıza çıxacaq qüvvə kimdir? Yenə deyirəm ki, hər hansı bir atəşkəs belə də ki, pozuntusu olursa, əgər biz orada hər hansı bir əməliyyat aparası olsa, qarşımıza təbii ki, Rusiya sülhməramlıları çıxacaq. Hətta biz belə deyək ki, heç canlı qüvvələr səngərdə qarşılaşmasaq da dronlar vasitəsilə, pilotsuz uçuş aparatları vasitəsilə də belə burası olsa, əvvəl-axır Rusiyanın qabaq-qabağa gəlir.